Xəbər verdiyimiz kimi Xarici İşlər Naziri Ceyhun Bayramov Moskvada MDB ölkələri Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak edib. Bununla yanaşı nazir bir sıra iki tərəfli görüşlər keçirib. İclas və görüşlərdə bir sıra məsələlər müzakirə olunub. Ümumiyyətlə iclas barədə və keçirilən görüşlər barədə daha ətraflı müzakirələrimizi Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayev ilə müzakirə edəcəyik. Salam Leyla xanım. Hər vaxtınız xeyir Xatirə xanım. Leyla xanım, qeyd etdiyim kimi nazir Moskvada, belə deyək, MDB ölkələri Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak edib. Bundan bir gün əvvəl isə düşənbədə Avrasiyanın ürəyi İstanbul prosesi təşəbbüsünün toplantısında iştirak edib. Bundan başqa nazir bir sıra iki tərəfli görüşlərdə keçirib, nazirin özünün də görüşlərdə toxunduğu kimi əsas diqqət mərkəzində işğaldan azad olunmuş ərazilər və bu ərazilərdə quruculuq bərpa proseslərinə diqqət daha çox yönəldilib. Ümumiyyətlə, nazirlik belə deyək, işğaldan azad olunmuş ərazilər barədə beynəlxalq ictimaiyyətin məlumatlandırılmasını nə səviyyədə qiymətləndirirsiniz? Bəli, qeyd elədiyiniz kimi son bir həftə ərzində Xarici İşlər Naziri Ceyhun Bayramov iki mötəbər beynəlxalq platformada iştirak edib. Bunlardan biri düşənbədə keçirilən Asiyanın ürəyi İstanbul prosesi Əfqanistanla bağlı bu təşəbbüs çərçivəsində keçirilən iclas və eyni zamanda bu çərçivədə keçirilən çox tərəfli, iki tərəfli görüşlər. Digəri isə 2 aprel tarixində dünən Moskvada keçirilən MDB Xarici İşlər Nazirləri Şurasının növbəti iclasının iştirakını qeyd edə bilərik iclasında və hər iki platformada Azərbaycan Xarici İşlər Naziri münaqişə sonrası yaranmış reallıqlarla bağlı beynəlxalq ictimaiyyətin ətraflı şəkildə məlumatlandırılması üçün məqsədli şəkildə çıxışlarını təqdim elədi və çıxışlardan da göründüyü kimi elə əsas diqqət Ermənistan tərəfindən aparılan 30 ilə yaxın müddət ərzində aparılan işğalçılıq dövründə Azərbaycan ərazilərinin dağıdılması, talan edilməsi, həmçinin Azərbaycanın tarixi, mədəni, dini irsinin talan edilməsi məsələsinə diqqətin yönəldilməsi. O cümlədən münaqişə sonrası quruculuq bərpa işləri ilə bağlı məlumatın verilməsi, hazırda bölgədə üzləşdiyimiz əsas təhdidlərlə bağlı məlumatın verilməsi, həmçinin imzalanmış üç tərəfli bəyanatlar, bu bəyanatların həyata keçirilməsi, Azərbaycan tərəfindən bu istiqamətdə atılan atımlar və buna paralel olaraq Ermənistanın elə imzaladığı üç tərəfli sazişlərə, razılaşmanın əksinə gedən hərəkətləri ilə bağlı məsələləri iştirakçı dövlətlərin diqqətinə çatdırdı. Mən xüsusilə qeyd elədiniz Moskva görüşündə MDB Xarici İşlər Nazirlərinin toplantısında edilən çıxışa diqqəti cəlb eləmək istərdim. Burada təbii ki, Xarici İşlər Naziri Ceyhun Bayramov gündəliyə uyğun olan məsələlərlə bağlı çıxışı ilə yanaşı əsas diqqəti bölgədə mövcud olan cari vəziyyətə və ermənilər tərəfindən hər zaman qaldırılan əsassız iddialara ayırdı. İlk növbədə o tədbirin gündəliyində 41-45-ci illər Vətən müharibəsinin başlamasının 80 illiyi ilə əlaqədar birliyin həm üzv ölkələrinin xalqlarına, həm də dünya ictimaiyyətə müraciəti ilə bağlı qərar məsələsi var idi. O qərarla bağlı fikrini bildirdi. Təbii ki, bu qərarı alqışladı. Azərbaycanın faşizm üzərində qələbəyə verdiyi böyük töhfədən danışdı, amma eyni zamanda da hələ də bugünkü gündə də MDB məkanında faşizmin təşviq olunması, qəhrəmanlaşdırılması hallarına diqqəti yönəldi. Və Ermənistanı və bu ölkənin paytaxtında Qaragen Nicdə adlı faşist cəlladına heykəlin ucaldılması nümunəsini bir daha tədbir iştirakçılarının diqqətinə çatdırdı. Xatırlayırsınız, 2019-cu ildə dövlət başçımız MDB özü ölkələrinin zirvə görüşündə Aşqabadda necə Ermənistanın baş nazirini bu məsələdə birbaşa konkret dəlillərlə çox pis vəziyyətdə qoymuşdu. Yəni, bu məsələ daimi şəkildə tərəfimizdən gündəmə gətirilir. Eyni zamanda əsas məsələlərdən biri də qeyd elədiyim kimi post-münaqişə dövründə Azərbaycanın üzləşdiyi reallıqlar, xüsusilə də artıq bütün dünya ictimaiyyəti bunu görür. İşğaldan azad olunmuş ərazilərimizdəki vəziyyət, dağıntılar, həyata keçirilən rekonstruksiya işləri, bərpa işləri, beynəlxalq ictimaiyyətinin özünün hardasa bu işlərə cəlb edilməsi kimi məsələlərə diqqət ayrıldı. Ümumiyyətlə, Xatirə xanım, bir məqamı qeyd etmək istərdim. Bugün mən bir neçə dəfə işlətdim post-münaqişə mərhələsi. Yəni, münaqişə sonrası mərhələsində yaranmış reallıqlar var. Və bu reallıqlar bugün bizə o imkanı verir ki, biz 30 ilə yaxın bir müddətdə ermənilərin həyata keçirdiyi qanunsuz fəaliyyətdən danışırdıq. Ərazilərimizin talan edilməsindən, abidələrimizin dağıdılmasından, qanunsuz məskunlaşmadan, irsimizin mənimsənilməsindən. Bugün
bu ərazilər işğaldan azad olunduqdan sonra faktiki biz illər ərzində danışdığımız bu məsələləri əyani şəkildə dünya ictimaiyyətinə təqdim edirik. Yəni elə dünya mətbuatı, beynəlxalq media gəlir, özü çəkir və faktları dünya ictimaiyyətinə təqdim edir. Bugün ciddi məsələlərdən biri mina təhlükəsidir həmin işğaldan azad olunmuş ərazilərdə. Bizim təbii ki qarşımızda duran əsas məsələlər bugün həmin bu reallıqların olduğu kimi dünya ictimaiyyətinə təqdim edilməsi, Ermənistanın törətdiyi bütün bu vəhşiliklərə görə, bütün bu cinayətlərə görə beynəlxalq məhkəmə qarşısında, ədalət məhkəməsi qarşısında cavab verməsi, onların törətdiyi bu dağıntıların düzgün qiymətləndirilməsi, o zərərin hesablanması, cəzasızlığa son qoyulması, minalardan təmizləmə işləri, 10 illərdir öz evlərinə geri qayıtmağı gözləyən məcburi köçkünlərimizin ləyaqətli şəkildə, təhlükəsiz şəkildə öz evlərinə geri qayıtması üçün müvafiq tədbirlərin görülməsidir ki və bütün bu istiqamətlərdə də mən sizə əmin eləyə bilərəm ki, Azərbaycan hökuməti tərəfindən artıq müvafiq addımlar atılmağa başlanılmışdır və Xarici İşlər Nazirliyi olaraq biz də bütün bu mərhələlərə uyğun olaraq həm beynəlxalq ictimaiyyətinin müvafiq şəkildə, lazımi şəkildə məlumatlandırılması bu proseslər haqqında, həm də elə həmin o beynəlxalq ictimaiyyətinin özünün bu proseslərin bir hissəsinə çevrilməsi istiqamətində müvafiq addımlar atılmasıdır ki, bu istiqamətdə səylərimizi əsirgəmirik. Leyla xanım, minalarla bağlı məsələyə toxundunuz. Ümumiyyətlə, Azərbaycan bu məsələni ən yüksək səviyyədə dəfələrlə qaldırıb. Sizcə, dünya ictimaiyyəti bu məsələyə lazımi diqqəti göstərirmi? Mina çox ciddi məsələdir. Mina təhlükəsi bugün Azərbaycanın həm hərbçilərinə, həm mülki əhalisinin həyatına, təhlükəsizliyinə ciddi təhdid törədən bir məsələdir ki, bilirsiniz, Azərbaycan əraziləri həm işğal müddəti ərzində, 30 ilə yaxın bir müddət ərzində işğalçı Ermənistan tərəfindən geniş miqyasda minalanmışdı, həm də artıq hərbi əməliyyatların dayandırılmasına əlaqədar razılaşma əldə olunduqdan sonra müəyyən vaxt ki verildi, məcbur oldu Ermənistan tərəfi öz qüvvələrini geri çəkməyə. Hətta həmin müddətdə belə Ermənistan tərəfi bu əraziləri minalayıb, minayla zəhərləyib geri çəkildi. Yəni, bütün bunlar bugün Azərbaycan tərəfinin işğaldan azad olunmuş ərazilərində üzləşdiyi ən ciddi problemlərdən biridir ki, bu həmçinin bizim məcburi köçkünlərimizin geri qayıdışına da birbaşa əngəl törədir. Yəni, bu açıq şəkildə Ermənistan tərəfinin o niyyətini göstərir ki, bu ölkə faktiki olaraq etnik təmizləməyə məruz qolduğu yüz minlərlə Azərbaycanlının geri qayıdışına əngəl törədirdi. Və bugünkü gündə də, yenə də qeyd eləmək istəyirəm, baxmayaraq ki, üç tərəfli bəyannamələr imzalanıb, hərbi əməliyyatlar dayandırılıb, amma Ermənistan hələ də minaların yerləri ilə bağlı məlumatı təqdim etmir. Bu bir daha onu göstərir ki, Ermənistan həm beynəlxalq öhdəliklərinə əməl etmir, Ermənistan beynəlxalq humanitar hüququ kobud şəkildə pozmaqda davam edir və Ermənistan bölgədə hər zaman danışdığımız sülh, təhlükəsizlik, əməkdaşlıq vizyonunun həyata keçirilməsinə birbaşa maneə olan tərəfdir. Mina çox ciddi məsələdir. Adicə statistikaya baxsaq, qorxucu rəqəmlərdir. Baxın, 10 noyabrdan bugünədək 20 nəfər. Aralarında təbii ki, mülki şəxslər olmaqla həlak olub, 85 nəfər ciddi yaralanıb. Yəni, bu yalnız bir neçə ay ərzində olan statistikadır ki, bu statistika təbii ki, gündəlik əsasda dəyişə bilər. Ümumiyyətlə, mina məsələsi insan həyatına birbaşa təhdid törədən bir məsələdir ki, bilirsiniz ki, insan həyatını qorumaq hər birimizin, hər bir dövlətin mənəvi borcudur və təbii ki, bu məsələdə beynəlxalq ictimaiyyətin də susması qəbul edilməzdir. Siz soruşdunuz beynəlxalq ictimaiyyətin mövqeyindən, reaksiyasından razısınızmı? Təbii ki, bu kifayət deyil. Bəzi ölkələr olubdur, müəyyən qərarlar qəbul edibdir. Məsələn, İtaliya parlamentini biz göstərə bilərik. Ancaq bu kifayət deyil. Ermənistana bu məsələdə kifayət qədər qəti, konkret, sərt mesajlar, ismarıcılar getməlidir, təsir olmalıdır. Sabah qeyd eləmək istərdim ki, 4 aprel ümumdünya mina ilə xəbərdarlıq günü kimi qeyd olunur bütün dünyada və biz təbii ki, bu fürsətdən də istifadə edib Xarici İşlər Nazirliyi bir daha Azərbaycan tərəfindən dəfələrlə və ən yüksək səviyyədə səsləndirilən çağırışını bəyanat şəklində elan edəcək və bir daha dünya ictimaiyyətinin diqqətini bu məsələyə yönəldəcək. Leyla xanım, Ermənistan Xarici İşlər Naziri revanşist mövqedən çıxış eləyir. Yəni, bunu belə deyək, onların çıxışlarına da aydın görmək mümkündür. Elə son çıxışında Qarabağın hər hansı statuslu Azərbaycanın tərkibində ola bilməyəcəyini bəyan edib və bu nə deməkdir ümumiyyətlə? Bilirsiniz, Ermənistan Xarici İşlər Nazirliyinin ümumiyyətlə son zamanlar verdiyi açıqlama, birinci növbədə onu qeyd edə bilər ki, bu açıqlama elə hökumətin özünün imzaladığı, verdiyi razılaşmaların ruhuna uyğun deyil.
Və Ermənistan Xarici İşlər Nazirliyi onu dərk eləməlidir ki, 30 ilə yaxın Ermənistan tərəfinin həyata keçirdiyi təcavüz siyasəti artıq iflasa uğrayıb. Yəni və bölgədə yeni bir reallıq yaranıb. Və bu reallığı dərk etməlidir sonunda Ermənistan tərəfi, Ermənistan Xarici İşlər Nazirliyi. Çünki Ermənistan tərəfinin bu illər ərzində apardığı təcavüzkər siyasətin bu ölkəyə, bu ölkə əhalisinə nəyin bahasına başa gəldiyi göz qarşısındadır. Sosial-iqtisadi geriləmə, deqradasiya, demografik vəziyyətin pisləşməsi və nəhayət hərbi sahədə, yəni hərbi əməliyyatların keçirildiyi səhnədə iflasa uğrama, kapitulyasiya. Yəni, budur Ermənistanın illər ərzində öz əhalisini yalan məlumatlarla, xulyalarla zəhərləyərək, bu cür məlumatlarla, necə deyərlər, verərək özün üçün qurduğu bu dünya və nəticədə də göz qarşısında olan yəni, i̇flas. Nəticələr, iflas. Yəni, bundan bir nəticə çıxarmalıdır artıq Ermənistan tərəfi və rəsmi Yerevan. O ki, qaldı Ermənistan tərəfinin sərsəmləməsi Qarabağın statusuna bağlı və s. bilirsiniz, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev bunu dəfələrlə, hətta sonuncu dəfə yerli və beynəlxalq media üçün təşkil edildiyi briefingdə açıq və konkret şəkildə bəyan elədi. Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Hər hansı bir status məsələsi isə bu artıq tarixin zibilliyində qaldı. Yəni, bugün bundan danışmağın yeri yoxdur və olmayacaqdır. Və o ki, qaldı Ermənistanın özünün indiki vəziyyətdə, mövcud vəziyyətdə edəcəyi seçimə, bu seçimdə ya səfalət yenidən davam edir, ya da sülh, təhlükəsizlik və inkişaf imkanlarından istifadə edirlər. Bu artıq rəsmi Yerevanın verəcəyi seçimdir. Amma Ermənistan əmin olmalıdır ki, seçimin nədən asılı olmasından olmayaraq Azərbaycan həmin ona adekvat reaksiyanı verməyə qadirdir və adekvat reaksiyada tərəfimizdən veriləcəkdir. Elə xan, iclasda Ağdamda olan Türkiyə-Rusiya birgə monitoring mərkəzi də müzakirə olundu və bunun işindən məmnunluq ifadə olundu. Ümumiyyətlə, gələcək fəaliyyəti ilə bağlı nələrsə müzakirə olundu mu? Bəli, MDB Moskvada keçirilən iclası qeyd edirsiniz. Bəli, iclasda çıxışı zamanı Xarici İşlər Naziri Ceyhun Bayramov həm münaqişə sonrası yaranmış yeni təhlükəsizlik formatından, yeni reallıqlardan bəhs etdi və bu xüsusda Türkiyə və Rusiyanın birgə iştirakı ilə olan birgə monitoring mərkəzinin fəaliyyətinə diqqəti çəkdi, fəaliyyətindən məmnunluq ifadə olundu və bu, ümumiyyətlə, hər iki ölkənin iştirakı ilə keçirilən birgə monitoring fəaliyyəti təbii ki, tərəfimizdən alqışlanır. Bu, həmçinin əldə olunmuş 10 noyabr 2020-ci razılaşmasının həyata keçirilməsinin izlənilməsi monitoring mexanizmi deməkdir ki, təbii ki, bundan sonra da monitoring fəaliyyətini uğurla davam etdirəcəkdir. Əliyev xanım, münaqişəni Azərbaycan özü həll elədi, işğaldan azad etdi torpaqlarını. Bizi qarşıda çox böyük işlər gözləyir, quruculuq işləri gözləyir. Xarici İşlər Nazirliyinin vəzifəsi də real vəziyyəti dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Bax, prioritetləriniz barədə, bu məlumatların çatdırılması məsələsində prioritetləriniz barədə bizə məlumat verməyiniz var. Bəli, əslində ilkin suala cavab verərkən müəyyən mənada məlumatlandırma, beynəlxalq ictimaiyyətinin məlumatlandırılmasının kəsb elədiyi əhəmiyyətdən müəyyən qədər danışdım. Bu, həqiqətən də bugünkü gündə çox vacib məsələdir. Qeyd elədiyim kimi, bir zamanlar beynəlxalq müstəvilərdə danışdığımız qanunsuz fəaliyyət, onun nəticələrini bugün biz əyani şəkildə dünya ictimaiyyətinə çatdırmaq imkanımız var ki, bu istiqamətdə ardıcıl işlər görürük və ümumiyyətlə, dünya ictimaiyyətinin post-münaqişə mərhələsində ardıcıl, hərtərəfli şəkildə məlumatlandırılması, inanın ki, bəlkə də bundan öncəki mərhələdə olduğundan qat-qat daha önəmlidir. Yəni, əgər biz 30 ilə yaxın bir müddətdə Ermənistanın işğalçı siyasəti ilə bağlı məlumatlandırma işlərini aparırdıqsa beynəlxalq müstəvidə, bugün münaqişə sonrası bu işləri iki qat artırmalıyıq və bu istiqamətdə biz addımlar atırıq. Düzdür, həmin o 30 il ərzində apardığımız məlumatlandırma işləri bizə göstərir ki, məlumatları vermək və həqiqətləri göz önünə gətirmək elə o demək deyil ki, ədalət və beynəlxalq hüquq təmin olunacaq. Çünki bugün beynəlxalq münasibətlərdə təəssüflər olsun ki, ikili standartlar hələ də mövcuddur. Amma ən azından elə yaşadığımız o təcrübə bizə öyrətdi ki, aparılan bu davamlı iş
haksızlık üzerinde qələbə çalınması için çok ciddi esas təşkil edir. Bu baxımdan biz bundan sonra da beynəlxalq ictimaiyyətin məlumatlandırması istiqamətində davamlı fəaliyyətimizi davam etdirəcəyik Xarici İşlər Nazirliyi olarak ve ümumiyyətlə prioritetlerimiz deyərkən təbii ki Azərbaycanın ərazi bütövlüyünün qorunub saxlanılması, Azərbaycana karşı Ermənistan tərəfindən törədilən cinayetlerin, dağıntıların, vandallıqların, bu haqda məlumatların dünya ictimaiyyətinə olduğu kimi çatdırılması ve Ermənistanın törətdiyi bu cinayetlere göre məhkəmə karşısında, qanun karşısında cevap verməsinin təmin edilməsi ve nihayet ki Azərbaycan köçkünlərinin öz evlərinə təhlükəsizlik ve ləyaqətlə geri dönüşü için bütün müvafiq tədbirlərin, o cümlədən bərpa rekonstruksiya işlerinin ardıcıl olarak hayata keçirilməsi bugün karşımızda duran önemli prioritet meselelerdir ki, biz de Xarici İşlər Nazirliyi olarak bu prioritet meselelere uygun olarak beynəlxalq ictimaiyyətin məlumatlandırılması ve diğer lazımı tedbirlerin görülmesi için ardıcıl fəaliyyətimizi hayata geçirecek. Teşekkür ederim. Mən teşekkür ederim. Çok sağ olun. Müsahibim Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva idi. Biz Xarici İşlər Naziri Ceyhun Bayramovun Moskvada MDB ülkeleri Xarici İşlər Nazirləri Şurasının iclasında çıxışından ve eyni zamanda geçirdiği iki tərəfli görüşlerden, müzakirə etdiyi mövzulardan danışırdıq. Görüşənədək.